kanala abone olmağı ve bildirişler açmağı unutma. Gözden görüm hala. Hep sen nasıl yaman nasıl bir şey tek. Mali başta sıkayım yazmışam ya burada. Bu ne dala? Bu ne? Bu ne dala? O ne de göy ne dala? Tuvalet kağızı. Aa ne dala? Füzeniz de. Bu ne? Bu ne yazdı dala? Məni çəkmisiniz dala. Bu ne dala? Ubisoft'u nədir bu? Nə mala? Septem oyunu öyrənirken yazı yazıb edit edir. Septem ala. Ay bla, mən niyə soxdunuz siz oyunu? Oy ortaya. Olsun be. O oyun yaradır nə dala? Yaratmam, oyun yaratmam. Mən gör nə çəkmişəm. Ubisoft işləyir. Ubisoft Amokats logo olur nə dala? Telefonu tuvaletə düşən adam. Ay blə, o mavi telefondur. Oturmaq bu da harda da oturmaq xəyal, harda görürsən oturmaq. Hello. Zart. Ay şey. Zart. Zart ne dala? Ben orada video var. Kas. Bunu tanıtacağım. Nayk otur. Rainer otur. Butilka. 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 Sirab. Aa, o yadıma düştü. Sirabın integrasiyası getdi. Yazdım. Mən də danışdım. Mən son vaxtlar beynim lag edir. Sənə tər. Beynimdə fikirləşdiyimdən yazdığım arasında böyük fərq olur. Mən niyə soxdunuz? Bax bunu kim çəkib bilmirəm. Qıvırcıq bir oğlan çəkib və xiyar yanında. Məni demək istəyirsən sən, mırassan sən, hər kimsən sən, mırassan. Ay da rənglər seçmək də olurmuş. Hala bayaqdan deyin də mən bunu. Bu nə dala? Bu nədir? Bunu kim çəkib? Bunu az xiyar çəkib. Düzəltdim bilet. Hala indi patlaşdı mı? Görək nə olur. Aha. Zon magazinlə dahil olan maglerleri qışqırır zon magazinə. Mən saçımı görnətlər eləyəm. Markete gedən soğan baş qaqaş lerileri deyil. Kılaz yiyen adam. Bunu mən saymışam bax. Allah onun əli niyə peysərindən çıxır? O kılası oxşamır başqa şey yox. Millet. Dəqiqə bəs o qırsaslı danışaq. Bak bilirdim ki mənə deyil dedi. Öz yazmaq istəyirdim. Allah. Bu necə mənə gəlməyib falan. Özüm özümü ya. Ne bileyim mən deyil. Burad mən... Ben bildim o kimi deyir. Baba satıstan bilir ki mən deyirlər. Bak. Sonra bak. Kıvırcık kaka. Kıvırcık kaka. Sen bak göğe bilmedin kimle söhbet gelir. Bu ne da? Ne oldu öyle? Nece de okşadı lan. Her şey yansatsınız. Bu da ayran sen kaka. Bunu mı demiş? Görün kimse kim bunu. Ayran. Bunlar ne ama? Ayran sen bil kardeş. Ha indi mən gəlirəm gözləyin. Nə var, nə var, nə var? Onu upgrade. Nə qədər tərcir o? Qaytarım nə var? Adam yiyən ayran apa. Geçdim prosto. Niyam niyam. Niyam niyam. O qəşəş. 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 Allah mənim dilim o boyda deyil. 28 mayda qatar çalan gənc. A, gitarın, gitarın taba nədə? Gitar idi, gitar. Tam mənim yəni. 28 mayda oxuyam. Mən elə bir kitab oxuyam. Ayda. A, oyunun temasını indi tutdum mən. 28. Mən nə qarmışam gör. Sən tarif et. 28-ci səhv yazmışsan.
Bu ne dala? Defterim kışkırdı ama sensiz gitti. What the fuck? Babaş Instagram'da post paylaşır. What the fuck? Babaş Instagram'da çok post paylaşmış. Buna bak, buna bak. Ben tamamıma bak, Ostra, ostra. Instagram'a gel. Ne dedi düz topmuş. Geçti. Ne bak, ne bak. Lüven yanır gagasına hem de ters. Bu nedir? Nike'in götünden Tetris figürün ya çıkıyor. Göt başına yazmış ama. Yeke burun alsak ben. Alçak. Alçak o mənada yok. Alçak boylu. Kimya müəllimi. Kimya dersi. Cavabıma bak. No yazma kaka. Animeye bakan dondurma. Bir tane yönü çaymışam. Məncə pis çaymamışam. Sen sevmem bunu. Sen Disney. Bundan sonraki. yok. Hentai. Hentai izleyen dondurma bundan sonra. Hentai anime diyor bak. Ağladım. Ben de pisliğim. Dondurma şimdi. Tırtıl ne de la? Human serpent. Sezerek ticaret merkezindeydi. Ben ölüm. Buna bak. Ben de yöne çaymışam. Üst bakış çoxlu üst ucuz mağaza STM. Paçinki paçinki. Ben de direm. İnternetim getmiş. Xiyar yiyen xiyar. Nöm nöm. Xiyar yiyen, qarpız yiyen xiyardır. Xiyar öbürü xiyarı öldürür. Yaxşı ki öldürməyə qeyd elədim de yani. Xiyar xiyarı öldürməmiş yer olmaz. Bu nədir? Özünü xiyara çevirən Rick. Rick Xiyar. İndi fikir edim, Azərbaycan dilində Rick and Morty çağırsa el olar da Rick Xiyardı. Aya, bunun başını nə tərək... Silin lazım. Ay, dayan. Aa, mən heç əkəm də mətağa, barmağım yekədi, nədir? Kompüterdə artık. Elə də bilmirəm. Telefonda danışan it. Hı-hı. Telefonda danışın. İte bak ki. İtin ayakları yoktu, təkərarı var. Marşandı bəzərlərə it. Gördü, çəkmiş. Prank. Ala, prankdır orada. Mən afaq oxuyuram. Afaq nədir ala? Afaq? Ah, it yazmışsın. Qısan qıllı qız qal. Mən de deyirəm o nədir. Qıllı nədir ala? Qız qalası qısın. Gördü, yazmışsın. Qız qalası. Кажется, чувак, ты знат. Куда бах? Куда бах? Дерем, куда бах? Ого, мальчик, куда бах? Сигарет, зачем кредит карт? Дыня. Зачем сигарет, зачем? Salam. Salam. Sigaret çəkmək sağlamlığınıza ziyandır, salam. Nə? Pox ölüb. Pox olub. Ağciyər pox olub. Harry Potter süpürgə sürür. Bu, buna fəxr edirəm özümdən. Bir dənə ona baxın. Bu elə bir qızdır, elə bir qızdır və monokl tutur. Süpürgə olsan nənə aşkın nədir? Bu ya bir hı yazardın, ama hadi yoksan bu. Nənə. Uuu, qarı yazıb, mən deyilə biləm ki, qarışqa yazmaq istəyib, çatdırmıyıb, görmə Allah! Uçuram! Pomidor yumurta yerində xiyar qurtarar. O nə da? Mən yazdığıma bab dənə. Pomidor yumurta yeyib qısan xiyar. Onun pomidor yumurta olduğunu necə biliriz ola sizi? Ala görmüsən, qırmızı və sarı. Qırmızı və sarı pomidor yumurtadır da. Septem qayğanaq pişirir. Mən yə. Qayğanaq pişirir. Mən yə. Mən Allahdan xeyir oldum. Makyajlısı da.
Bu ne de la? Simur, senin hayat anlayışın bundan ibaretti yani. Yürüt sigaret sehmi. Salam salam. Nein, es ist başka bir... Es heptin ya. Nem sakalım var. Mən salam dostlar teması eləmirəm mən. Çox nadir eləyirəm. Salam dostlar. Mən aşkaya patxod edən oğraş qaviyyar. Yazıq qaviyyar. İndi qalanına bax. Mənə elə tanış olan qavi. Qavi. Yazılmadı, vaxt çatmadı. Qaviyyar şüqır nəni. İndi bu bax. Qaviyyar sigaret çəkin qıza patxan deyir. Harada sigaret gördün orada? Boz rəytə saçları var, deyirəm, bu da sigaret istəsin. Oğlan qızı və verir, qız da pox. Xəyal şok, xəyal iptal. Trap tam var. Bir sənə nə söhbətdir, buradan mənə gəlib çıxdı. Baba. Trap. Bu ne de la babaş yazdı bir satır. Yazdı la babaş. Satır. Babaş et. Jojo kadın paltarı. Ucuz olmak. Ne de. Lipton içen mikrofon ne de la. Allah bu ne fantaziyadır. Ben nelemişim. Bu ne fantaziyadır. Zebil gavet aitir. İçime çay ise bizi bir kabına tullama. Deyirəm ben size hayal şok hayal iptal. Bizi bilsen karıştı mı baba? Karıştı. Geçen gidi, geçen gidi. Zart nədir, zart nədir? Mən elə biləm harasa dəyibdir orada o səsdir. Şərqlər divara dəymişik də nə bilər. Gidi buna bak. Mən divar... Ne? Divar? Ne? Taş qaşları, əncira, bişik. Vampir sneezing in China. İndi bak, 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 bak. Mən ora çıxıram. Bankda borcamlar çox əyyam. Gözlər səsi çəkmişəm orada. Vampir yatan, vampir yatan Nike. Nike yir. Nike yir ha. Nike vampir yatanda. Buna bax. Ha buna kim saç ala belədi? Bir dənə sual verim. Buna kim saç ala belədi? Hansı mərhələdə? Mən ondan sonra, mən ondan sonra itirdim. Mən ondan sonra itirdim məsələni. Qalandım. Gey vampir mak. Ve mənə düşdü. Bilsən gülməli sordu ki, oxşatmısan ya özünə. Qusmuğunu bişirən uzaylı. Qusmuğunu bişirən uzaylı. Xiyar qambır. Xəyalı qınamıram. Xəyalı qətiyən qınamıram. Xiyardan yeməyə zəhər tüpür. Xiyar adam yemeye zehir zehir. Zehir çok sevdi. Dayı rengi dəqiq yadımda değil ama. Ümid edilen budur dayanı. Yaşam çektim bunu. Nike bir şeye təpik vurur. Şeye. O bir şey nədir o? Bir şey, bir şeye. Hayda, bir şeyin bədəni han alam ya o. Çatdıramadım. Xəyal şok. Orta barmağa çatdırdım. Nike mən bir şey. Nike salafanı qoduram. Mənə, mən yazdığım sxemiyə baxıb. Nike no ghost pocket Nike de ghost koymur be o ye. Tepesiz tepegöz imana gelir. Tepesi olmayan. Nasıl? Tepesi yok. Gör ben de yazmışam. Tepesiz tepegöz. Yazmışam da o. Efsane. Tepe. Doğru. Leri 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 diyen var. Bu ne gidiyor bu ne gelip çıkartırdı bana. Nerdix.
Yox, X4DM mag imana gələcək. Namaz papağı X4 eləyir. Yox, yox. Molla eləyir. İndi bura bax. Bir dəqiqə yox. Tərəvəz alan qaçıyor. Nə bilim ola. Abi o tərəvəzdən nətər şey çəkmişdir. Sünnət ala. Mövlərinə su da. Minecraft oynayarak sokulmamasından söz. Ticari yok. O da sürüce gene madde ola. Vakas ile papel giyinem Mehmet Deniz. Giyinem Mehmet Deniz. Geçe. Bir tane benim cevabıma bakın. Komik altında kal. Aa, keşke yazmışam bunu. Ne komik komikin altında yazılır. Hayda. Hayda. Bir eline bakın, bir eline bakın, bir eline bakın. Bu sayılır. Mən makin O evindeki şeydi, tuvalet çalıştı. O ne karada var? O ne karada var? Mən göy sayta su görmem. Ben önce kaçıp. Garmon ya. Su görmem. Muhammed. Merdi su bulmaz. Oha. Bu ne kadar oldu? Düşündüğüm şeydi sen. Maska başka da yerdim. Ama kurdu du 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 du. Bir tane bunu al. Ama ben tutulara ne? Ama kısa dönüştü. Ama kısa. Tutulara ne lan? Amogus. Allah harfinden Amogus'a götürecek. Orada kız kalansız at sermişim. Eşk olsun. Eşk olsun. Yaradık sonuçta. Ben Yunan tanrısı Azerbaycan'a gelenden sonra xiyar olur. Yaxşı Yumurta yok şaka lan. Abi ya. Abi. Ey anki ya. Bu ne yapıyorsun lan? Kimse yürüyen sabah. Yürüyen sabah. Mantık, mantık. Bombardıman eyle. Takana da. Ağzı. Ağzı ağzı. Ağzı ağzı. Çok güzel. Bu ne de? Şpakat atar, yüzü olmayan adam. Ne? Yüzü niye yoktu? Üssüzdü çünkü. Ne var ne var? Çok şaka çıktı. Üssüz ama ayıptı. Top oynayan Activia yogurtu. Akiva. Top. Prosta. Tepe film adı. Topa denemeyen. İzmir. Tümük. Tümük. O da oynayan ayağı kırılan ayağı. Mentikli. Ayağı kırılan ayağı. Ayağım kırıldı. Top oynayıp ayağı kırılan Bana ya xiyara pomidor baxır, nə təri? Aa, o pomidor imiş. Bana o xiyar imiş. Məni avva gələcək. Xiyar bana yiyib almaya baxır. Simuru qınamıram da qəti. Ay bəla bu nə dava? Xiyar bana ye yalmadan qayıtdı. Gözlər sağa baxır ala. Yaşı babal əlində bana almadır.
Ay Allah, necə də mantıq. Qırat, oval deyiniz da, mən nə varım, mən pox deyim, stul yiyem pizzada. Pizza stul yiyir, what the fuck. Kimsə Rick and Morty'ə göndərmə elədi. Qula bak. O ne test stuldu? Yumurta elli. Yumurta elli. Test bəhli qaqaş qızaq. Ay bilə, bu çox çətin idi ya. Bilət, yəni... Tap bilə. Tinder bilə. Tinder nədə? Tinder nədə? Tizəyi qoy pulu. Yaxınlaşda. Ava. Ya burada sonra mənə gəl. Instagramda modele baxam. Modele baxam Məhəmməd. Ağırəş. Salam dotlar. Salam dotlar. Lincoln'la oxşuyur. Lincoln'la oxşuyur da. Baxın bir dənə. O sakkala bax. Diskoteka bu bu. Kimdə başa çıxdı? Allah, ben niye bunu başka şey başlattım? Dostu birbirine bak, birbirine bak. Allah. Oha. Gülmek lazım. Aa. Maga Jojo reference elədi, fikir verdiniz. What? Etdim qardaş. Götüyək çıxıran adam. Eyni şeyi də mən yazdım, bax, bax. Aaa. Kubik təbli çıxıran oğlan. Uğraş. Uğraş. Dezir keys alan neydi, nə? Keys alan neydi. Ne? Teze kompiyon eko geçe. Hitler ve Azrail davayıdır. Aha. Yadıma düştü bu. Neyse. Hitler ve Azrail. Allah, en mungası sokmayın der yeri. Geçe. Orada.